6-cı sinif dərsində səhifə 19, səhifə 18-də olan 5-ci tapşırığım davamıdır. Burada C variantına baxırıq. C variantında eyni qaydada davam edirik. 5-də 2 bərabərdir 6. Yəni sürət, yəni 2 6 2-dən 3 dəfə böyükdür. Demək ki, məxrəc də 3 dəfə böyük olmalıdır. 5-i 3-ə vursaq alacaq 15. Növbəti məxrəc də 25-dir. 25 5-dən 3 dəfə 5 dəfə böyükdür. 5 dəfə böyük olduğu üçün sürətindən də 5 dəfə böyük olan ədədi yazmalıyıq sürətdə. 2-ni vurarıq 5-ə, alınacaq 10. Növbəti C variantına baxırıq. 120 məxrəcdə 120, sürətdə 80. 120-də 80, digərində isə 12. 12 120-dən 10 dəfə kiçikdir. Yəni neçə dəfə kiçik, neçə dəfə böyük olduğunu bilmək üçün böyük olan ədədi kiçiyə bölərik, aldığımız ədəd onun neçə dəfə böyük və yaxud da kiçik olduğunu göstərəcəkdir. 10 dəfə kiçikdir. Demək ki, sürət də 10 dəfə kiçik olacaq. Bunun üçün 80-i də 10-a bölərik, alınacaq 8. Növbəti məxrəci 3 olan kəsr kimi göstərmək üçün 12 3-dən 4 dəfə böyükdür. Yəni 12-ni 3-ə bölsək 4 alınacaq. Demək ki, 4 dəfə böyükdür. Və yaxud da demək ki, 8-də 3 məxrəci 3 olan kəsrin sürətindən 4 dəfə böyükdür. Bunun üçün 8-i bölərək 4-ə alarıq 2. Yəni həmin kəsrin sürəti 2 olacaqdır. Sürət 10 yazılıb, məxrəcdə isə tapmalıyıq. Bunun üçün birinci kəsrə baxırıq, 8, 80 və yaxud da 2-yə görə də baxa bilərik. Sürət 2 olan 2 ondan 5 dəfə kiçikdir. Yəni 15 dəfə böyükdürsə 2-dən. Həmin kəsrin məxrəci də 5 dəfə böyük olmalıdır. 3-ü 5-ə vursaq alınacaq 10. Daha doğrusu 15. Növbəti variantlara baxırıq. D variantına. Yəni hər biri bu şəkildə yerinə yetirilir. 11-də 6. Məxrəcə 22 olan kəsr kimi 22 11-dən 2 dəfə böyük olduğu üçün sürəti də 2 dəfə böyük olacaqdır. 6-dan. Yəni 6-nı 2-yə vuraraq 12 olacaq. Növbəti məxrəcə 30 olan kəsr kimi göstərsək 30 6-dan 5 dəfə böyükdür. Demək ki, məxrəci də həmin kəsir məxrəcindən 5 dəfə böyük olacaqdır. 11-i 5-ə vursaq, alınacaq 55. Sürət 36-dır. 6, 36-dan 6 dəfə kiçikdir. Yəni, 36, 6-dan 6 dəfə böyükdür. Demək ki, onun məxrəci də 6 dəfə böyük olmalıdır. 11-i vurarıq 6-ya 66. Və yaxud da biz bunu yoxlamaq üçün 66-da 36-ın hər birini 6-ya bölsək, 11-də 6 alarıq. Y variantına baxırıq. 48-də 30 bərabərdir. Məxrəci 8 olan kəsr kimi yazsaq. 48 8-dən 6 dəfə böyükdürsə, yəni 8 6 dəfə kiçikdirsə 48-dən, demək ki, sürəti də 6 dəfə kiçik olacaq. 30-u da 6-ya bölərik, alınacaq 5 bərabərdir 10. 30 10-dan 3 dəfə böyükdür. Yəni 10 30-dan 3 dəfə kiçikdir. Yəni sizə hansı formada daha rahatdırsə o şəkildə özünüz üçün izah edərək hesablayıb yaza bilərsiniz. 3 dəfə kiçikdirsə məxrəc də 3 dəfə kiçik olacaq. 18-də 3-ə bölsək 16 alınacaq. Növbəti məxrəci 15 olan kəsr kimi göstərsək 5 və yaxud da 30 30-dan görə qeyd etsək, 15 30-dan 2 dəfə kiçikdir. O deməkdir ki, onun məxrəcindən də 2 dəfə kiçik olacaq bu kəsrin məxrəci. 48-ə bölərik 2-yə, alınacaq 24. Yəni 24-də 15 kəsri alınar. Növbəti 6-cı tapşırığa baxırıq. Bərabərliklərin doğru olub-olmadığını araşdırın. A variantıdır. Doğru olub-olmadığını bu şəkildə araşdıra bilərik ki, 8-də 3 kəsrədim, 48-də 18-də uyğun. Yəni, eyni bir ədədə vurub, bıraxdır, bölməklə tapa bilərik. 48, 8-dən neçə dəfə böyükdür. 48-i, yəni, hər birin məxrəcə, sürəti bölməklə ala bilərik. 48-i 8-ə böləndə 6, 18-i 3-ə böləndə 6 alır. Demək ki, bu doğrudur. B variantına baxırıq. 6-da 1 və 42-də 7.
42-ni 6-ya bölsək 7, 7-ni 1-ə bölsək 7. Yəni hər ikisində eyni bir ədəd alınırıq. Vurmaqla və yaxud da bölməklə eyni bir ədədə yoxlaya bilərik. Mən hər birini böyük məxrəci böyük olan ədədi, məxrəci kiçik olan ədədə bölməklə hesabladım. Doğrudur. C variantına baxırıq. 240-da 100, 12-də 5. 240-da 100, bunların hər ikisini 20-yə bölsək, 240-ı 20-yə bölsək, alınacaq 12. 100-ü də 20-yə bölsək, alınacaq 5. Demək ki, bu da doğrudur, eyni bir ədədə bölməklə. Və yaxud da 240-ı 12-yə bölsək, 20 alınacaq. 100-ü də 20-yə, daha doğrusu, 100-ü də 5-ə bölsək, 20 alınacaq. Hər ikisində eyni ədəd alındığı üçün də doğru olduğunu götürə bilərik. 4-də 3, 44-də 33. 44-ü 4-ə bölsək 11 alınacaq. 33-ü də 3-ə bölsək 11 alınacaq. Demək ki, hər ikisinin eyni ədəd alındığı üçün doğrudur. Yəni, eyni bir ədədə vurmaqla və yaxud da bölməklə hesablanır. D variantına baxırıq. 54-də 6, bərabər də 9-da 1. 54-ü 9-a böləndə 6 alırıq, 6-nı da 1-ə böləndə 6 alırıq. Demək ki, hər ikisinin eyni ədəd aldığımız üçün doğrudur. E variantında 18-də 5, bərabər 72-də 20. 72-ni 18-ə böləndə 4 alırıq, 20-ni də 5-ə böləndə 4 alırıq. Hər ikisinin eyni ədəd aldığımız üçün doğrudur. E variantı 5-də 4 və 25-də 16. 25-i 5-ə böləndə 5 alırıq, 16-nı 4-ə böləndə 4 alırıq. Diqqətlə baxdığımız kimi, birində 5, birində 4 eyni ədəd alınmırsa, demək ki, bu bərabərlik doğru ola bilməz, doğru deyil. F variantı 49-da 42 və 7-də 6. 49-u 7-yə böləndə 7, 42-ni 6-yə böləndə 7. Hər ikisində 7 alındığı üçün eyni bir. Yəni, bu deməkdir ki, 7-də 6-nı 7-yə vurmaqla 49-da 42 alınır və yaxud da 49-da 42 kəsrini 7-yə bölməklə 47-də 6-a kəsr alınır. Yəni, bu şəkildə bərabərlik şəklində yazılmışdır. 7-ci tapşırıqa baxırıq. 7-ci tapşırıqda 1-miş kəsrlərə bərabər olan 3 kəsri yazın. Deməli, 7-ci tapşırıqda bu şəkildə 1-ci kəsrimiz 7-də 3 kəsri. Buna bərabər olan kəsri yazmaq üçün 7-də 3 kəsrin sürət məxrəcini 2-yə vuraraq. 7-ni 2-yə vursaq 14, 3-ü 2-yə vursaq 6 alarıq. Digər bir kəsri yazmaq üçün 7-ni vuraraq 3-ə 21, 3-ü 3-ə vuraraq 9. Yəni, eyni bir ədədə vurmaqla. 2-yə vurduq, hər ikisini 3-ə vurduq, 5-ə vurmaqla. 7-ni 5-ə vursaq 35, məxrəcdə yazırıq. 3-ü də 5-ə vurmalıyıq, alınacaq 15. Yəni, bu şəkildə ona bərabər 3 kəsir yazdıq. B variantında kiçik rəqəmlər olduğu üçün, asan hesablamalar olduğu üçün hər birini ayrılıqda vurma kimi yazmağa ehtiyac yoxdur. Yəni, mövzu yeni olduğu halda o şəkildə yazdım. Ancaq, yəni, indi isə yazmağa ehtiyac yoxdur. Birbaşa hesablayıb yazmaq kifayətdir. 5-də 2. 10-a vurmaqla 5-i 10-a vursan 50, 2-ni 10-a vursan 10, daha doğrusu 20. 3-ə vurmaqla 5-i 3-ə vursaq 15, 2-ni də 3-ə vursaq 6. 8-ə vurmaqla 5-i 8-ə vursaq 40, 2-ni 8-ə vursaq 16. 3 dənə kəsir yazdıq. C variantı eyni qaydada davam edirik. 11-də 7. Bunu yarımçıq saxlaya bilərik. Ancaq C və D variantlarında fərqli formada bərabər olan kəsri yazacağım üçün davam edirik. 11-də 7 kəsrini 2-yə vursaq, 22,
İkini 11 2'ye vuranda 22, 7'ni 2'ye vuranda 14. 10'a vursaq 110, 7'ni 10'a vursaq 70. Ve növbəti 5'e vurmaqla 11'i 5'e vursaq 55, 7'ni 5'e vursaq 35 kəsir alınacaqdır. C variantında qeyd edəcəm, D variantında ona bənzər şəkildə yerinə yetirmək lazımdır. Daha doğrusu sizin seçiminizin hansıdır? 84'de 64 kəsirim. Burada 84'de 64 kəsir hər ikisi cüt ədəddir. Ona görə də bunları 2'ye bölməklə də yaza bilərik. 2'ye bölsək 84'ü 42, 64'ü də 2'ye bölsək 32 alınacaqdır. Daha sonra 4'ü bölməklə 84 və 60'ı hər ikisi 4'ü bölünür. 84'ü 4'ü bölsək 21, 64'ü 4'ü bölsək alınacaq 32. Və 2'ye vurmaqla da, yəni həm bölməklə, həm vurmaqla, yəni istədiyiniz kimi yaza bilərsiniz. 84'ü 2'ye vursaq 168, 64'ü 2'ye vursaq 128 alınacaqdır. Yəni bu şəkildə eyni qaydada devam edirik. Bu C variantı idi, daha doğrusu D variantına baxırıq. 125'də 75. Yəni tək ədəd də ola bilər, cüt ədəd də ola bilər. Yəni biz fikirləşə bilərik ki, hansı ki bölünmə əlamətlərindən bildiyimiz kimi 3-ə, 4-ə, 5-ə, 6-ya bölünmə və s. bölünmə qaydalarını yadımıza salaraq eyni bir ədədə bölünməni də və yaxud da sadə vuruqları ayırmaqla da qeyd edə bilərik. Burada hər ikisi 3-ə bölünür. Əvvəlcə 3-ə bölməklə qeyd edək. 125-i 3-ə bölsək, daha doğrusu 3'e bölünmür, 25'e bölünür her ikisi. 25'e bölsək, 125'e 25'e bölsək 5, 75'e 25'e bölsək 3, 5 de 3 kəsri və yaxud da ona beraber digər kəsri yazsaq 5'e bölməklə, son tək ədədlərdir, 5'e bölməklə də qeyd edə bilərik. 75'i 5'e bölsək 15, 125'i 5'e bölsək alınacaq 25. Bu şəkildə qeyd edə bilərik, yəni bölünmə formasında. Bölməli şəkildə qeyd edək və vurma ilə qeyd edək. 2'ye vurmaqla edək daha asanı. 125'i 2'ye vursaq 250, 75'i 2'ye vursaq 150. Yəni bu şəkildə də bərabər kəsirlər yaza bilərik. 8-ci tapşırığa baxırıq. Aşağıdakı kəsirlər məxrəci 42 olan kəsir şəklində göstərin. Yəni vurmaqla və yaxud da bölməklə məxrəci 42'yə çatdırmaqla qeyd edək. 7'də 1. Məxrəci 42 olan kəsir şəklini göstərmək üçün 42-yi 7'dən neçə dəfə böyükdür? Onu bilməliyik. Yəni 42-ni 7-yə bilərik 6. Demək, həmin aldığımız ədədi də vurarıq 7'də 1 kəsirin sürətinə. 6 dəfə böyükdürsə, sürət də 6 dəfə böyük olmalıdır. 1-i də vurarıq 6-ya, alınacaq 6. B variantına baxaq, 6-da 5. 42, məxrəci 42 olan kəsir kimi yazmaq üçün bilirik ki, 6-nı 7-yə vuranda 42 alırıq. Əgər 7 dəfə artırıb 42 almışıqsa, sürəti də 7-yə vurmalıyıq. 5-i də 7-yə vursa 35 alınacaq. C variantına baxaq. 14-də 3. 42 olmaq üçün 3-ə vurmalıyıq. 42-nin içində 14 3 dəfə yerləşir. Əgər 3 dəfə artırırıqsa 42 olur. Demək ki, sürəti də 3-ə vurmalıyıq. Alınacaq 9. Növbəti davam edirik. Yəni eyni qaydada bu şəkildə. C variantına baxırıq. Burada 21-də 16. 21-də 16 məxrəci 42 olduğu üçün 21-dən 2 dəfə böyükdür. Demək ki, 16-nı da 2-yə vurmalıyıq. Alınacaq 32. D 84-də 32. Burada 42 olmaq üçün bu 42-dən böyük ədəddir. Demək ki, bölmək lazımdır sürət məxrəci eyni bir ədədə. 42 alınmaq üçün 84-ü 2-yə bölmək. Demək ki, sürəti də 2-yə bölməliyik. 32-ni də 2-yə bölsək, alınacaq 16. G variantı 210-da 45. 42. 42 210-dan 5 dəfə kiçikdir. Bu zaman həmin kəsirin, 210 olan məxrəci olan kəsirin sürətini də 45-i də 5-ə bölərik. Alınacaq 9. 9-cu tapşırığa baxırıq. 9-cu tapşırıqda aşağıdakı kəsirləri məxrəci 72 olan kəsir şəklində göstərin. Yəni, hansı ki, məxrəci 42 olan kəsir şəklini necə göstərmişik, 9-u da eyni bu şəkildə. A variantında 6-da 1,
Məxrəci 72 olan kəsə şəklində göstərmək üçün 72-ni bölərik 6-ya. Alınacaq 12. Yəni 12 dəfə böyükdür. Demək ki, sürət də 12 dəfə böyükdür. 1-i də vurarıq 12-ya, alınacaq 12. Bir variantına baxaq. 9-da 3. Məxrəc 72. 8 dəfə böyükdür 9-da 72. Yəni daha doğru cümləni daha doğru qeyd edim. 72 9-dan 8 dəfə böyükdürsə, 3-dən də 8 dəfə böyük olmalıdır sürət. 3-ü vurarıq 8-ə, alınacaq 24. C variantında isə 144-də 48, məxrəci 72 olan kəsr kimi yazmaq üçün 2 dəfə kiçiltməliyik. Yəni 72-dən 2 dəfə böyükdür. Demək ki, sürəti də 2 dəfə kiçiltmək lazımdır. 48-də bölərik 2-yə, alınacaq 24. Yəni, bu şəkildə də digər variantları eyni qaydada davam edirik. Tamamlamaq lazımdır. Yəni, çox asan olduğu üçün tamamlamağa ehtiyac yoxdur. Buna bənzər artıq 8-9 nömrəli tapşırıqları da eyni qaydada tamamladıq. Yəni, geniş şəkildə izahını verdiyim üçün özünüz yaza bilərsiniz. 10-cu tapşırığa baxırıq. A variantında 3 ədədinin məxrəci 10 olan kəsr şəklində. 3 ədədini. 3-ün məxrəci 10. 10 yazırıq. 3-ü almaq üçün, yəni 3 dəfə böyük olmalıdır. 3-ə vurarıq, alınacaq 30. Yəni 30-u böləndə 10-a alınsın 3. Bu o deməkdir ki, elə bir kəsr yazmalıyıq ki, sürəti məxrəcə böldükdə verilən ədəd alınsın. Yəni 3 ədədini məxrəci 10 olan kəsr şəklində göstərmək üçün həmin məxrəci, verilmiş məxrəc bizdə 10-dur. Onu 3-ə vurarıq, alınacaq 30 sürətdə yazacaq. Yəni, bölünən bölən qismət. Eyni zamanda 3-ə bərabərdir, həm də məxrəci 10 olan kəsir kimi də qeyd edə bilərik. Yəni, biz qeyd etmişik, kəsir eyni zamanda bölməməlidir kəsir xətti. Bir variantına baxırıq, 8 ədədində məxrəci 6 olan kəsir şəklində. Yəni, 8 bərabərdir. Məxrəc 6-dırsa, yəni 8 almaq üçün 6-nı 8-ə vurarıq, alınacaq 48. Bu şəkildə C variantında 21 ədədi məxrəci 11 olan kəsir şəklində. 21 məxrəc 11-dir. Bu zaman 21-i vurarıq 11-ə. Alınacaq 231. 231-i 11-ə bölsək, alınacaq 21. Davam edək. C variantında 5 ədədini sürəti 15 olan kəsir şəklində göstərin. Sürəti 15. Yəni 5 yazırıq və sürət 15. Sürətdə 15-dirsə, 15-i neçəyə bölsək 5 alarıq? 3-ə. Demək ki, məxrəc 3 olmalıdır. Yəni bu şəkildə düşünməliyik. Əvvəlcə deyiləni olduğu yerlərdə yazırıq, daha sonra ədədi tapırıq. Sürət dediyi üçün sürətdə yazırıq. Alınacaq ədədi 5 olaraq qeyd edirik qismətdə və bizə qalır məxrəci tapmaq, yəni bölənin neçə olduğunu tapmaq. D variantına baxırıq. 8 ədədinin sürəti 1664 olan kəsr şəklində göstərin. Yəni sürətdə də 1664. Bunun üçün 1664-ü 8-ə bölərik ki, görəsən o ədəd neçə olubdur? 1664-ü həmin ədədə bölüb 8 almışıq. 16-nın içində 8 2 dəfə, 6-ya bölünmür. İkinci ədədik. Hesablamaq üçün 1 0 əlavə edirik, 64 bölürük 8-ə, 208. Demək ki, 208-i 8-ə vuranda 1664-ü alınarmış. Y variantına baxırıq. 70 ədədini sürəti 560 olan kəsir şəklində göstərin. Sürəti 560, yəni sürət 560-dır. İndi isə məxrəci tapaq. 560-ı 70-ə böləndə alınacaq 8. Bu qədər sadə. 11-ci tapşırığa baxırıq. A-nın hansı qiymətində aşağıdakı bərabərliklər doğrudur? A variantında. 5-də A bərabərdir, 15-də 6. Hansı ki, bundan əvvəl ulduzlarla verilir bərabərliklər, eyni formada sadəcə olaraq
ulduz yerine A olarak ifade olmuştur. Burada eğer yine eyni qaydada ulduz olan hansı ki A değil de ulduz var idi, o misallarda necə həll edirdik? Eyni qaydada devam edirik. Heç bir fərqi yoxdur. 15-5'den 3 dəfə böyükdürsə, demək ki, A da 6'dan o qədər kiçikdir. Yəni 6 da A'dan 3 dəfə böyükdür. Ona görə də 3 dəfə böyükdürsə, demək ki, 6'nı da 3'ə bölərik, alınacaq 2. Növbəti baxırıq. B variantında A'da 7, 28'de 49. 49 7'den 7 dəfə böyükdür. Yəni bu ədədi 7'ye vurulubdur. Əgər sürət 7'ye vurulubsa, məxrəc də 7'ye vurulubdur. Alacağımız ədəd də 28'den 7 dəfə kiçikdir olmalıdır. 28'i 7'ye bölsək, alacaq 4. Demək ki, 4'də 7'nə də hər ikisini 7 dəfə artırıb bu kəsir alınıbdır. Devam edirik. C variantında 2'de 13, A'da 78. Bunun için 78 13'den 6 defa büyüktür. Eğer 13'i 6'ya vurup 78 almışıqsa, 2'ni de 6'ya vurarıq, 12 alarıq. C variantına bakırıq. 32'de A, 8'de 5. 32'ni 4 defa azaldıb 8 almışıqsa, A'nı da 4 dəfə azaldıb 5 almışıq. Bunun üçün ikisinə, yəni A'nın neçə olduğunu bilmək üçün 5'i 4'ə vurarıq, alınacaq 20. Yəni 20'ni də 5'ə böləndə 4 alınır. D variantına baxırıq. 6'da A, 54'də 9. 6'nı 9 dəfə artırıb 54 almışıq. A'da neçə imişsə 9 dəfə artırıb 9 almışıq. Yəni neçəni 9'a vursaq 9 alınır. 1. Burada da 1 olsaydı 1'i 9'a vurub 9 alardıq. Yəni Y variantına baxırıq. 12'də 1, A'da 4. 1'dən 4 dəfə böyükdür. Demək ki 12'dən də 4 dəfə böyük olacaqdır A. 12'ni de 4'e vuranda 48 alınır. A variantı 70'de 56 bərabərdir A'da 8. 56 demək 8 56'dan 7 dəfə kiçik. Yəni 56'nı 7'ye bölüb 8 almışıqsa 70'i de 7'ye bölməliyik. 70'i 7'ye böləndə alırıq 10. F variantı 5'de 6 bərabərdir 60'da A. 5'i 12 dəfə artırıb 60 alarıqsa, 6'nı da 12'ye vurarıq, alarıq 72. Sonuncu tapşırığa baxırıq və tapşırığımızı, videomuzu tamamlayırıq. 12-ci tapşırıqda nümunə verilibdi. Nümunələrə uyğun olaraq qeyd edirik. Sürətləri eyni olan bərabər kəsilən məxrəcləri də bərabərdir. Yəni sürətlər hər ikisində eyni şəkildə yazılıbsa, artıq onu hesablamağa ehtiyac yoxdur. Yəni birbaşa deməli kəsr şəklində deyil də, yalnız məxrəcləri bərabər şəklində yazmaq lazımdır. Deməli nümunəyə baxsanız daha aydın olacaq sizə. A variantında 8 daha doğrusu x üstə gəl 3 böl 65 bərabərdir 13 də 4. Burada məxrəcləri, yəni bizə yalnız sürətlər deyilmişdi, birbaşa həll etdiyimiz üçün məxrəcləri də elə edə bilərik. Yəni ki, məxrəci 65 olan kəsəyi yazmaq üçün sürət məxrəcinin hər birini 5'ə vurarıq. 5'ə vursaq yeni kəsir alınır. Yəni x üstə gəl 3 böl 65, yəni 65'de bu şəkil və yenə də olacaq 65'de 20 kimi. Və burada məxrəclərə nəzər yetirmədən birbaşa hesablayaq. X üstə gəl 3 bərabərdir 20, yəni toplanan cəm
X'i tapmaq üçün 20'dan çıxarıq 3. X bərabərdir 17. Demək ki, burada X'in qiyməti 17'miş. 17 üstə gəl 3. Yəni, kəsri olduğu kimi yaza bilərik. Və yaxud da 4'də, 13'də 4 kimi də yaza bilərik. Eyni qayda ilə devam edirik. B variantına baxırıq. 7'də, daha doğrusu, x üstü gəl 4, bərabərdir, 60'da 21. Diqqət yetirsək, 7, 21'dən 3 dəfə kiçikdir. Demək ki, buna uyğun bərabər kəsri yazmalıyıq davam etmək üçün, həll etmək üçün. Başqa cür də həll etmək olar, lakin hal-hazırda mövzuya uyğun olaraq bu şəkildə etmək lazımdır. 21'i bölərik 3'ə. Alınacaq 7, 60'ı da bölərik 3'ə, alınacaq 20. Yəni ona bərabər olan yeni kəsrimiz budur və qeyd olunub ki, sürətlər şəkildə bərabər olduqda, məxrəclər də bərabər. Yəni, sürətlər bərabərsə, x üstə gəl 4, bərabərdir 20. Məxrəclər də bərabərdir. Yəni, bu sürətləri yazmağa ehtiyac olmadan birbaşa təhlil kimi yaza bilərik. Və yaxud da məxrəclər bərabərdirsə, sürətlər müxtəlif ola bilər, lakin verilən şərtə uyğun olaraq qeyd edə bilərik. Yəni, bərabərləşdirərək tamamlaya bilərik. Çünki biz qeyd etmişik ki, bərabərliyin bir tərəfi digər tərəfinə bərabərdir. Necə ki, burada qeyd olunan sürətlər eyni olan bərabər kəsirlərin məxrəcləri də bərabərdir. 20-dən çıxarıq 4, x bərabərdir 16. Burada da yerinə qoyub yazsaq, bərabər olacaqdır. 5x çıx 8 böl 5 bərabərdir 18-də 45. Demək ki, burada 45 5-dən 9 dəfə böyükdür. Buna bərabər yeni kəsir, bərabər kəsiri yazaq. 5x çıx 8 bərabər böl 5. Hər ikisini 9-a bölsək, 18-i 9-a bölsək 2, 45-i 9-a bölsək 5 alınacaq. Yəni, məxrəcləri və yaxud da sürətləri bərabərləşdirərək belə tərəkləri yerinə yetirmək lazımdır. Burada, indisi devam edək. 5x çıx 8 bərabərdir 2 kimi yazsaq. 5x bərabərdir. Azalan çıxılan fərq. Məşğul azalan tapmaq üçün fərqlər çıxılanı toplamaq lazımdır. 8 ilə 2-ni toplasaq. 5x bərabərdir 10. X bərabərdir 10-u bölərik 2-yə. X bərabərdir 5. Daha doğrusu 5-ə bölərik. X 2-yə bərabərdir. Yəni burada x-in qiyməti 2-dir. Yəni bərabərliyin doğru alınması üçün bu şəkildə yazmaq lazımdır. C variantına baxırıq. X çıx 2 bərabər, böl 36 bərabərdir, 12-də 5. Yəni, burada məxrəci 36 olan kəsir kimi göstərək. X çıx 2 böl 36, 3 dəfə kiçik olduğu üçün sürət məxrəci 3-ə vurarıq. Yəni, 12-yə 36-dan 3 dəfə kiçik olduğu üçün. 12-ni 3-ə vursaq 36, 5-i 3-ə vursaq 15 alınacaq və sürətləri bərabərləşdirərək yazırıq. X çıx 2 bərabərdir, 15. X bərabərdir, cəm şəkildə yazırıq 15, üstə gəl 2. X bərabərdir 17. Tamamlayırıq. D variantında 5, üstə gəl X böl 23, bərabərdir 36'da, 92'de 36. Diqqət edirsək, 92'yi 23'dən 4 dəfə böyükdür. Demək ki, buna bərabər kəsri yazması sürət məxrəcinin hər ikisini bölərik 4'ə. 5 üstə gəl x böl 23. 92-ni 4-ə bölsək 23 alınacaq. 36-ni 4-ə bölsək 9. Və yenə də bərabərləşdiririk sürəti yazaraq. 5 üstə gəl x bərabər 9. X bərabər 9 çıx 5. Yəni, məşğul toplanı tapmaq üçün cəmlən məlum toplanı çıxarıb alınacaq 4. Burada da x-in qiyməti 4-dür. Daha sonra isə kəsirlərdə x-in qiymətini yerinə qoyaraq verilmiş bərabərliklər doğru şəkildə yazaraq tamamlayırsınız. Mən hər birini artıq burada yazaraq vaxt etkisinə qəmək etməyə çalışdım. Vaxt etkisi olmasın deyə. Y variantında
19 çıx 3 x sürətdə 4 63 36. Diqqət yetirsək burada 4 36-dan 9 dəfə kiçikdir. Yəni bu kəsrin sürət məxrəcini 9-a bölərik. 4 olduğu kimi qalır. Yəni birinci kəsrimiz olduğu kimi qalır. 36-nı 9-a bölsək 4, 63-i 9-a bölsək 7. Yəni sürətlər eynidir, məxrəclər də eynidir. Yəni bərabərlik şəklində yazırıq ki, doğru bərabərlik yaransın. Çünki ona görə onları bərabər şəklində yazırıq ki, bərabərliyin sağ tərəfi sol tərəfinə eyni ilə bərabər olmalıdır. 19 çıx 3 x bərabərliyi 7 kimi yazırıq və tənliyi həll edirik. 19 çıx 7 bərabər 3 x 12 bərabər 3 x x bərabərdir 12 böl 3 x bərabərdir 4. Demək ki, burada da x-in qiyməti 4 olmuşdur.